Selam, her vaktiniz hayır olsun. Müellimler, şagirdler ve biyoloji severler. Biz bu videomuzda genetika testlerine dim test toplusundan kaldığımız hisseden devam edeceği izahlarını vermeye 210 sualın izahını vermişti. 211. sualdan başlayarak yine izahlarımızı vermeye. Bize 211. sualda diyor ki, sarı renkli hamar tohumlu nohut bitkisi yaşıl renkli kırışık tohumlu nohut bitkisiyle çarpazlaştırıldıkta F2 nesilde evvelcə bunların F1'ini almalıyıq. Düzdü mü? Gəlin yazaq. Genotipleri yazdıq. Gametleri aldıq. Ve bunları çarpazlaştırma nəticəsində dihibrid genotip tapdıq. F2 nəslində parçalanma baş vermişdir. Yəni ki, bunları, dihibridləri bir-biriyle çarpazlaşdırıb. Və nəticədə F2 nəslində parçalanma baş verib. Dihibrid çarpazlaşmanı biz necə aparmışdıq? Monohibridə gətmişdik ki, işimiz rahat olsun. Yəni, böyük yağ, küçük yağını çarpazlaşdırmışdıq. Böyük yağ, küçük yağla. Böyük bey, küçük beyni də çarpazlaşdırmışdıq. Böyük bey, küçük bey ilə. Monohibriddə nə alınırdı? Bir dənə böyük yağ alınırdı. İki dənə böyük yağ kiçik yağ alınırdı. Bir dənə də kiçik yağ kiçik yağ alınırdı. Burada isə bir dənə böyük B, böyük B, iki dənə böyük B, kiçik B və bir dənə kiçik B, kiçik B alınırdı. İndi buradakı olanları bir-bir digərlərinə vuracağıq. Qarşıdakı rəqəmləri bir-birinə vurub genotipləri sadəcə böl-bölə yazacağıq. Yan-yana yazacağıq. Biri bir avranda bir, böyük ya böyük yanı buradan götürdük, böyük bir, böyük birinde yazdık buraya. Biri ikiye vuranda iki, yine böyük ya böyük yanı buradan götürdük, böyük bir, küçük birini buradan götürdük. Yine biri bire vuranda bir, böyük ya böyük yanı buradan götürdük, küçük bir, küçük birini de buradan yazdık yanına. İndi böyük ya küçük yanı vuracağız. İkini bire vuranda iki, böyük ya küçük yanı buradan götürdük. Böyük B, böyük B'ni de buradan götürdük. İkini ikiye vuranda 4. Böyük A, küçük yanı buradan. Böyük B, küçük B'ni buradan. İkini bir'e vuranda 2. Böyük A, küçük yanı buradan. Küçük B, küçük B'ni buradan götürdük. İndi küçük yağları vururuq. Biri bir'e vuranda 1. Küçük yağları yazdıq. Böyük B'leri yazdıq. Biri ikiye vuranda 2. Küçük yağları yazdıq. Böyük B, küçük B'ni yazdıq. Biri bir'e vuranda 1. Küçük yağları yazdıq. Ve buradan da küçük B'leri yazdıq. Genotiplerimizi almışıq hazırdır. Görək bizə nə deyir? Bu zaman hər iki əlamətə görə resesiv bitkilərin ümumi nəslin neçə faizini təşkil edir? Tam dominantlıq mövcuddur. Qeyri-allergenlər müxtəlif homoloji xromosomlarda yerləşir. Hər iki əlamətə görə resesiv olan bax bu hissədir. 16 dənədir. 1, 2, 1, 2, 4, 2, 1, 2, 1 toplayanda 16 kombinasiyamız var. 16 dənədən biri olur nə? Kiçik A, kiçik A, kiçik B, kiçik B. Biri neyin əməliyik? 16'ya bölüb vuracağıq 100%. Bu da bizdə neyi deyəcək? 6 tam %25%. 212. sualda müsbət rezuslu gen dominantdır, mənfi rezuslu gen resesivdir. Müsbət rezuslu valideynləri mənfi rezuslu uşağı anadan olmuşdur. Ailədə belə uşağın doğulma ehtimalı neçə faiz olar? Müsbət rezuslu dominantdırsa, müəllimlər, deməli ki, biz burada genotipi ya böyük ya göt, böyük ya götməliyik ya da böyük ya kiçik ya götürməliyik. İndi əgər hər iki valideyn müsbət rezusludursa və bunlardan mənfi rezuslu olan, yəni kiçik ya doğulubsa, deməli hər iki valideyndə kiçik A geni olmalıdır ki, bu A'lar neyin əməlidir? Gəlib birləşdiyi zaman kiçik ya alınmalıdır. Bizdən də bunu istəyir ki, bunun əmələ gəlmə ehtimalı nə qədərdir? Yəni monohibrid çarpazlaşmadır. Böyük ya, kiçik yanı çarpazlaşdığında böyük ya, kiçik yanan. Burada böyük anı, böyük anan alındı böyük ya, böyük ya. Böyük yanı, kiçik yanan alındı böyük ya, kiçik ya. Kiçik yanı, böyük anan, böyük a, kiçik a və kiçik anı, kiçik anan alındı kiçik ya, kiçik ya. 4 genotipdən biri kiçik A, kiçik A'dır. Bunu da faizə çevirmək üçün 100% vurmalıyıq. 100'ün 4'də 1 hissəsində cavabımız 25% edəcək. 213. suala baxırıq. Kəpənəyin tün rəng əlaməti, ağ rəng əlaməti üzərində tam dominantdır. Əgər populyasiyada hard Weinberg qanunu özünü doğruldursa, bu populyasiyada 120 ağ kəpənək varsa, onda tünd rəngli kəpənəklərin ən çox ehtimal olunan ümidi neçə olar? Yine həmin şeydir, monohibrid çarpazlaşmadır.
Deməli, nəyiriz biz? Böyük A kiçik A-nı çarpazlaşdırırıq. Böyük A kiçik A-nın buradan bir dənə böyük A, böyük A alınır. 2 dənə böyük A kiçik A, bir dənə kiçik A kiçik A. 4-dən 1 hissəsi kiçik A kiçik A-dır. 4-dən 3 hissəsi böyük A fenotipinə malik olmuş olur. Əgər bu 120 dənədirsə, 120-dən 3 dəfə çoxdur da bu. 1 burada, 2 burada, 3 3'ün 1'e nispetinde de. Ona göre 120'ni de 3'e vururuz. Cevabımız 360 tüm rəyini kəpənəklər eləmiş olur. 214. sualda bunun tam əksini istəyir. Tünd rəng yine ağ rəng əlamət üzerinde tam dominantdır deyir. Əgər populyasiyada Hardy-Weinberg qanunu təsir göstərirsə ve bu populyasiyada 360 tünd rəngli kəpənək varsa, onda ağ rəngli kəpənəklərin ən çox ehtimal olunan ümumi sayı neçə olar? Yine monohibrid çarpışmışdır. Tünd rəng 360'dırsa, açıq rəng bundan 3 dəfə az olmalıdır. Çünki parçalanma 3'ün 1'e nisbətində olur. 360'ı 3'e böldüyümüz zaman açıq rəngləri 120 tapmış oluruq. 215-ci suala baxırıq ki, bizə deyib ki, inəklərdə çərəlik, yəni buynuzsuzluq əlaməti, buynuzluq əlaməti üzərində dominant edir. Tüklərin qırmızı və ağ rəng əlaməti üzrə qeyri-tam dominantlıq mövcuddur. Bu əlamətə görə heterozigot olan fərdlərin tükü ala buladır. Biz bunu yazarıq burada ki, çərəlik böyük A'dır, buynuzluluq küçük A'dır. Natamam dominantlıqdırsa, qırmızıya mən böyük B, böyük B, alabulaya böyük B, küçük B, ağa isə küçük B, küçük B'ni yazdım. İndi bizə deyir ki, çərəlik əlamətinə görə heterozigot olan, yəni böyük A, küçük A olan ağ inəklərin dişidir. İnək çərəlik əlamətinə görə heterozigot, ağ inəklər küçük B, küçük B yazın bura. Alabula kərə buğa ilə çarpazlaşdırılmışdır. Alabuladırsa böyük B, küçük B erkək fərdi götürdüm. Kərə buğanı götürdüm. Amma bunun hələ ki, necə deyim, kərə olub olmadığında burada böyük A, küçük A-dır, yoxsa küçük A, küçük A-dır, bu şəkildə olduğunu bilmirəm. İndi burada düz böyük A, küçük A yazmışam, amma indi deyəcəm nəyə görə yazmışam. Deyir ki, bu çarpazlaşdırma zamanı 3 ağ rəngli buynuzlu buzov doğulmuşsa, neçə alabula kərə buzovun doğulması ən çox ehtimal olunur. Ən çox ehtimal heterozigot olan hissədədir. Ona görə çərəli kəlamətinə görə də mən bunu heterozigot götürdüm. Qametləri aldıq və çarpazlaşmamızı aparıb genotipləri yazdıq. Baxırıq ki, bir dənə buynuzlu ağ alınan zaman 3 dənə kərə alabula nə alınıb buzov doğulmuşdur. Bir dənə buynuzlu ağ alınan zaman 3 dənə çərə alabula buzov doğulmuşdur. Bəs 3 dənə buynuzlu ağ doğulan zaman nə qədər çərə alabula buzovlar doğular? Tənasübümüzü həll elədik, cavabımızı aldıq 9. 216-cı suala baxırıq ki, burada bizə deyir ki, noxud bitkisində 2 diheterozigot formanın çarpazlaşması zamanı alınan nəsildə fenotipcə valideynlərdən fərqli formalar neçə faiz təşkil edir? Tam dominantlıq mövcuddur. İndi noxud bitkisində 2 diheterozigot formanın, diheterozigotların çarpazlaşmasını burada yazmışdıq. Valideynlərdən fərqli fenotip. Valideynlərin fenotipi nədir? Burada böyük A, böyük B fenotipidir. Böyük A, böyük B fenotipi, biz de fenotip nisbətimizi bilirdik də, 9 dənə böyük A, böyük B'dir, 3 dənə böyük A, küçük B'dir, 3 dənə küçük A, böyük B'dir və 1 dənə de küçük A, küçük B'dir. Biz de deyir ki, genotipcə valideynlərdən fərqli formalar, genotipcə valideynlərdən fərqli formalar neçə faiz təşkil edər? Valideynlərin genotipi dihibriddirsə, böyük A, küçük A, böyük B, küçük B idi. Valideynlərə oxşar olanlar bu 4 dənələrdir. 12 dənəsi genotipçi valideynlərdən fərqlənirsə, 16'da 4 edir də hissə olaraq. Yəni, ixtisar etsək, 4'də 1 hissə. 4'də 1 hissə də 100'ün neçə faizidir? Ümumi 100 faiz idisə, onun 100'ün 4'də 1 hissəsi də 25 faiz eləmiş olacaq. Yəni, cavabımız burada 25 faizdir.
317. sualda isə noxud bitkisində monohibrid çarpazlaşma zamanı iki heterozigot formanın çarpazlaşmasından alınan nəsildə fenotipcə valideynlərdən fərqli formalar neçə faiz təşkil edir? Monohibrid çarpazlaşmanı da burada yazmışıq çarpazlaşmasını. Gördüyümüz kimi fenotipcə valideynlərin fenotipi böyük A fenotipidir və alınan nəsildə baxırıq 3 dənə böyük A fenotipi var. Bir dənə kiçik A fenotipi var. Valideynlərdən fərqlənən bu 4 dənədən biridir. 4-də biri də 100%-ə vurduğumuz zaman cavabımız nə edəcək? 25%. Ümumi 25% cavabımızı alacağıq. 218-ci suala baxırıq. Pişiklərdə tükün qara rəng geni, kürə rəng geni, qısa tükün geni isə uzun tükün geni üzərində nədir? Dominantlıq edir. Gəlin yazaq da bunu. Qara böyük A-dır. Kürən kiçik A-dır. Qısa böyük B-dir. Uzun kiçik B-dir. Hər iki cüt əlamətə görə heterozigot olan fərdlə, yəni böyük A, kiçik A, böyük B, kiçik B, ikinci cüt əlamətə görə heterozigot olan İkinci cüt əlamətə görə heterozigotdursa, böyük B, kiçik B-ni yazdıq. Kürən tüklü fərdin. Kürən nədir? Resesivdirsə, kiçik A, kiçik A şəklində üzə çıxacaq. Hansı hissəsi uzun tüklü kürən pişiklər təşkil edəcək? Uzun tüklü kürən pişiklər isə kiçik A, kiçik B-ni bizdən istəyir. Yəni, biz tapmalıyıq kiçik A, kiçik B fenotipini. Çarpazlaşmamızı aparaq. Qamətlərimizi alıq. Böyük A, böyük B. Böyük A kiçik B, kiçik A böyük B və kiçik A kiçik B. Buradan da kiçik A böyük B və kiçik A kiçik B. Çarpazlaşmamızı gəlin aparaq da. Birincini birinci ilə çarpazlaşdıranda böyük A, kiçik A böyük B, böyük B. İkincini birinci ilə çarpazlaşdıranda böyük A, kiçik A böyük B, kiçik B. Üçüncünü birinci ilə çarpazlaşdıranda kiçik A, kiçik A böyük B, böyük B. Dördüncünü birinci ilə çarpazlaşdıranda kiçik A, kiçik A, böyük B, kiçik B. Birincini ikinci ilə çarpazlaşdırır indi. Böyük A, kiçik A, böyük B, kiçik B. Böyük A, kiçik A, kiçik B, kiçik B. Kiçik A, kiçik A, böyük B, kiçik B. Və kiçik A, kiçik A, kiçik B, kiçik B. Və görürük ki, bu kiçik A, kiçik B fenotipi bir dənə bax bu hissədə üzə çıxa bilər. Yəni, 8 genotipdən birində üzə çıxa bilər deyə faizlə istəyib 8-də biri 100%-ə ümumiyyə vururuq və bizim cavabımız eləyir 12,5%. Uzun tüklü kürən pişiklər. 219-cu sualda bizə deyib ki, tutaq ki, drozofil milçəyinin hər bir xromosomunda 100 dənə gen yerləşir. Əgər bu drozofilin bütün genlərinin 5%-ində resesiv mutasiyalar mövcuddursa, onda bu resesiv mutasiyaların sayı neçə olar? Biz bilirik ki, drozofil milçəyində diploid xromosom yığını nəyə bərabərdir? 8-ə bərabərdir. Hər xromosomda da 100 dənə gen varsa, 8-i vuraram 100-ə, eləyər 800 gen. Və biz bilirik ki, bu 800 gendən 5%-i deyib resesiv mutasiyalara uğrayıb, mutasiya uğrayan genləri istəyibdirsə, onda mən 800-ün 5%-ini taparam. 800-ü 5-ə vurub 100-ə bölərəm və nəticədə cavabımızı taparam ki, nə qədər imiş? 40 dənə gen resesiv mutasiyaya məruz qalıb. İki suala baxırıq ki, bizə deyir ki, ata və ana şizofreniya xəstəyinə görə heterozigot olarsa. Mən ananı da götürdüm böyük A kiçiyə, atanı da götürdüm böyük A kiçiyə. İndi bizə deyir ki, bu ailədə homozigot sağlam uşaqların doğulma ehtimal neçə faizdir? Şizofreniya resesiv genlərlə ötürülür. İndi baxırıq ki, biz burada
Çarpazlaştırma aparan zaman buradan alınacak. Böyük A'nı böyük A'nın, böyük A böyük A. Böyük A'nı küçük A'nın, böyük A küçük A. Küçük A'nı böyük A'nın, yine böyük A küçük A. Ve küçük A'nı küçük A'nın, yine küçük A küçük A. Düzdür. Burada bakırıq ki, normalde 3 tanesi sağlamdır. Ama bizden ne istedik? Homozigot sağlam. Homozigot sağlamdırsa, böyük A böyük A'nı götürəcəyik təkcə. Yəni, 4 dənədən biri böyük A böyük A'dır. Yenə bunu faizlə istədiyinə görə 100% vurduq. Cavabımız alındı 25%. Bizim bu dəfəki videomuzdan Mendel və Morgan qanunlarından olan test izahlarımız bu qədər. Sonda isə deyək ki, MİQ və sertifikasiya hazırlığına qoşulmaq istəyən müəllimlər qruplarımızda boş yerlər mövcuddur. Qoşulmaq istəyən müəllimlər 055-634-7341 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Sağ olun, hələlik.